İrəvandakı seçki günü Əliyevlə Erdoğan maçı baxarsa, ən son xəbərlər üçün videonu bəyənib kanala abunə olub. Türkiyə Prezidentinin Ramazan bayramından sonra gələcəyi və Azərbaycan Prezidenti ilə Şuşaya gedəcəyi bəlli idi. Dəqiq tarix isə məlum deyil, güman ki, səfərə bir neçə gün qalmış açıqlanacaq. Erdoğan Bakıya 15-20 iyun tarixləri arasında da gələ bilər. Türkiyə Milli Komandası futbol üzrə Avropa Çempionatında 2 oyununu Bakıda keçirəcək. Türkiyə öz Türkiyə İsveçrə. Erdoğan Bakıda Əliyevlə birlikdə Türkiyə millisinin oyunlarını stadiondan izləyə bilər. Siyasi mesaj baxımından bunun 20 iyunda Ermənistanda növbədən kənar parlament seçkiləri günündə olması ehtimalını irəli sürmək mümkündür. Ermənistanın gələcəyi eləcə də regiondakı proseslərin inkişafı müəyyənləşən zaman Erdoğanla Əliyevin futbol maçını seyr etməsi xüsusilə maraqlı olar. Şok açıqlama. Aşot Paşinyanı Cəbrayıldan çıxarmaq üçün İcevan alayından 1200 nəfər öldürüldü. Paşinyanın döyüşən oğlu Aşot Paşinyanı Cəbrayıldan çıxarmaq üçün İcevan alayından 1200 nəfər öldürülüb. Konkret az erməni Telegram kanallarını istinadən xəbər verir ki, bu barədə 44 günlük müharibədə könüllü döyüşmüş Artur Ayvazyan danışıb. Daha sonra o şok açıqlamalar verib. Nikol Paşinyan oğlu Aşotun Qarabağda vuruşması ilə bağlı az qala hər gün danışır, bunu xüsusilə vurğuluyurdu. Aşot Paşinyan Ermənistanın müxtəlif telekanallarının gənc ulduzuna çevrilmişdi. O gah əlində avtomat səngərdə, o yan bu yana qaçır, gah durub binokla Azərbaycanlıların mövqelərinə baxır, gah da Ermənistan ordusunun şücaətindən erməni könüllülərin qəhrəmanlığından bəhs edirdi. Ermənistan vətəndaşlarının çoxu bu görüntülərin təbliğat olduğunu düşünsələr də İrəvanın təbliğat maşını kiçik Paşinyanı qəhrəman obrazına çevirməyə can atırdı. Əslində isə hər şey başqa cür idi. Aşot xüsusi qorunurdu, Nikol Paşinyanın göstərişinə əsasən oğlu yalnız xüsusi çəkilişlər üçün Qarabağa aparılır, çəkiliş başa çatan kimi geri qaytarılırdı. Onu Cəbrayıldan çıxarmaq üçün İcevan alayından 1200 nəfər öldürüldü. Bu bir xəyanətdir, bu insanlar zirehli maşınlar olmadan, hava hücumundan müdafiə sistemləri olmadan qırğına göndərildi. Sülh məramlılar 127 ermənini Xocavənd və Kəlbəcərə apardı, Rusiya sülh məramlı kontingenti Dağlıq Qarabağ ərazisində tapşırıqları yerinə yetirməyə davam edir. Konkret az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilir. 27 müşahidə məntəqəsində Rusiya sülh məramları gecə-gündüz vəziyyəti izləyir və atəşkəs rejiminə əməl olunmasına nəzarət edirlər. Atəşkəs bütün təmas xəttində müşahidə olunur. Rus sülh məramları vətəndaşların təhlükəsiz hərəkətini və mülki infrastrukturun bərpasını təmin edirlər açıqlamada deyilir. Məlumatda qeyd olunub ki, Rusiya sülh məramları 127 erməni zəvvarın Amaras və Gəncəsər monastırlarına ziyarətini təmin edib. 23 noyabr 2020-ci ildən bəri humanitar minalardan təmizləmə mərkəzinin mühəndis qrupları tərəfindən 2121 hektar partlamamış hərbi sursat, 657,3 km yol, 30 sosial əhəmiyyətli obyekt daxil olmaqla 1844 bina təmizlənib və 25613 partlayıcı maddə aşkar edilərək zərərsizləşdirilib. Rusiya sülh məramlı kontingentinin məsuliyyət zonasında baş verə biləcək hadisələrin qarşısını almaq, səyləri koordinasiya etmək üçün Azərbaycan və Ermənistan silahlı qüvvələrinin baş qərargahları ilə davamlı qarşılıqlı əlaqə saxlanılır deyə Rusiya Müdafiə Nazirliyindən bildirilir. Erdoğanın Bakı səfərindən nə gözlənilir? Azərbaycanda hərbi baza, Şuşada konsulluq. Türkiyənin Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy açıqlaması zamanı Ermənistanın uzun illər ərzində işğal altında saxladığı Azərbaycan torpaqlarında mədəni irsə qəsdindən bəhs edib və Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğanın qarşıdakı həftələrdə Azərbaycanı edəcəyini açıqlayıb. Hazırki dönəmdə Azərbaycan və Türkiyə arasında münasibətlər hər iki dövlətin qardaş xalqın tarixində olmayan şəkildə yüksək səviyyədədir. Münasibətlər ötən hər gün daha da sıxlaşır, möhkəmlənir. İki ölkənin prezidentlərinin rəsmi və qeyri-rəsmi şəxslərinin qarşılıqlı səfərləri imzalanan müqavilələrlə görülən işlər, investisiya yatırımları və s. ötən hər ay hər il daha da artır. Bu mənada mən Türkiyə Prezidenti Erdoğanın Azərbaycana səfərini müsbət və təbii hal kimi qarşılayıram. Bu fikirləri müasir İnkişaf Birliyinin sədri siyasi şərhçi Mübariz Göyüşlü Bizim Yol infoya açıqlaması zamanı səsləndirib. Onun sözlərinə görə Türkiyə Prezidentinin səfəri zamanı Zəngəzur dəhlizi ilə bağlı məsələ müzakirə oluna bilər. Hazırda biz çox həssas bir dönəmdəyik. Ermənistan Azərbaycan arasında sərhədlərin delimitasiyası və demarkasiyası prosesi başlamalıdır. Bu hazırda çox ağır bir mərhələdir. Azərbaycanın öz sərhədlərini bərpa etmək uğrunda apardığı ədalətli mübarizədə Ermənistanın hakimi ədalətsiz yanaşmasını, təxribatçı addımlarını görürük. Hətta bu fonda Ermənistana bəzi ölkələrin dolayı və ya birbaşa dəstəyini görməkdir. Məsələn, Hindistan, Fransa, Avropa Parlamenti və s. yerlərdən çox qərəzli bəyanatların və qərarların şahidiyik. Sərhədlərin müəyyənləşdirilməsi ilə yanaşı iki ölkə arasında müqavilə imzalanması qarşılıqlı olaraq bir-birinin ərazi bütövlüyünü tanıma məsələsi var və bunlar çox həssas məsələlərdir. Güman edirəm ki, belə bir məqamda Erdoğanın səfəri zamanı bu mövzular müzakirə oluna bilər.
Səfər zamanı Türkiyənin bu məsələdə ən yüksək səviyyədə Azərbaycanın yanında olduğunu bəyan etməsi, dəstəkləməsi Azərbaycanda aparılan proseslə bağlı strateji müttəfiqimiz olan dövlətin onun rəhbərinin tam və ətraflı şəkildə məlumatlandırılmasını müşahidə edə bilərik. Zəngəzur dəhlizi ilə bağlı məsələ 10 noyabr bəyannaməsində əksini tapan mühüm məqamlardan biri idi və bu Azərbaycanın Naxçıvanla eyni zamanda Azərbaycanı Türkiyə ilə birləşdirəcək quru yolun açılması demək idi. Ermənistan bu məsələdə cığallıq etmək istəyir. Bu prosesin arxasında da sanki Rusiyanın və başqa dövlətlərin əli olduğu təsirratı yaranır. Türkiyə Zəngəzur dəhlizinin açılması məsələsində Azərbaycan qədər maraqlıdır. Düşünürəm ki, bu məsələdə müzakirə predmeti ola bilər və bunda da Türkiyənin dəstəyini gözləyirəm. Bundan əlavə səfər zamanı müxtəlif sənədlərin imzalanma məsələsi ola bilər. Məsələn, ticari, iqtisadi, mədəni, elm təhsil və siyasi şərçi vurğulayıb ki, Türkiyənin hərbi bazasının Azərbaycanda yerləşdirilməsi məsələsi müzakirə olunmalıdır. Çox istərdim ki, bu həssas dövrdə Ərdoğanın Azərbaycana səfəri zamanı Türkiyənin hərbi bazasının yaradılması məsələsi müzakirə olunsun. Azərbaycan çox böyük təzyiq altındadır. Rusiyanın gizli və ya açıq şəkildə Qarabağdakı separatçılara dəstəyi hiss olunur. Bəzi qonşu ölkələrin qərəzli mövqeyi ilə qarşılaşırıq, Avropadan zaman-zaman qərəzli bəyanatların şahidi oluruq və s. Belə bir məqamda Azərbaycan xalqının gözü Türkiyəyə dikilib. Türkiyənin hərbi bazasının Azərbaycanda yerləşdirilməsi bizim üçün çox önəmli məsələ ola bilər. Sülhün, sabitliyin bir növ təminatı ola bilər. Çox istərdim ki, Ərdoğanın Şuşaya səfəri olsun, Prezident İlham Əliyevlə birlikdə Şuşadan bütün dünyaya mesajlar verilsin və Türkiyə dövlətinin Şuşada konsulluğunun açılması məsələsi belə müzakirə edilsin. Rusların məkilli niyyəti, Bakı açdıqları qapıdan keçməsə Qarabağ məsələsində problem yaranacaq. Moskva Bakının Rus ittifaqına qoşulması istəyini yenidən dilə gətirdi. Bu barədə konkret azı açıqlamasında araşdırmaçı jurnalist Asif Nərimanlı fikir səsləndirib. Onun sözlərinə görə Lavrovun müavini Rudenko deyir ki, Azərbaycanın Kintiyə qoşulmasına mani ola biləcək yeganə məqam təşkilatının nizamnaməsinin bəzi bəndləridir. Həmin bəndlər təşkilat üzvü olan ölkələr arasında diplomatik münasibətləri ehtiva edir. Azərbaycanla Ermənistan arasında isə hazırda belə münasibətlər yoxdur. Həmin münasibətlər yaranan kimi bunun gec və ya tez baş verəcəyini ümid edirik məsələni praktiki səviyyəyə qaldırmaq olar. Açıqlamanın məğzində İrəvan və Bakıya ötürülən mesajlar var. İrəvana sərhəd məsələsində qitinin müdaxilə etməməsinin səbəbi Azərbaycanı aramızda görmək istəyimizdir. Bakıya Ermənistanla münasibətlər qurulan kimi istəyimizi praktiki mərhələyə keçirəcəyik deyirlər. Rusiyanın sərhəd məsələsində tərəf olmamasının səbəbləri arasında hakim rolunu risk altına atmamaq, Bakı və Ankara ilə üz-üzə gəlməməklə yanaşı Azərbaycanın Rus ittifaqlarına qoşulması istəyi də yer alır. Ruslar Paşinyanın Kintiyə davamlı müraciətinə cavabın gecikdirilməsi və Putindən hərbi yardım istəyinin cavabsız qalması ilə Bakıya prosesə müdaxilə etmədiyi əvəzində sizin üçün açdığımız qapıdan keçin mesajını verir. Asif Nərimanlı əlavə edib ki, bu istəyin indi Qarabağda razılaşmaların tam icra edilmədiyi və sərhədlə bağlı məsələnin davam etdiyi vaxtda gündəmə gətirilməsi təsadüfi deyil. Üçüncü qüvvələrin xüsusilə ABŞ-ın bölgəyə müdaxiləsinin qarşısını almaq üçün üç tərəfli razılaşmaların icrasının sürətləndirilməsi xəttini tutan Rusiya, Azərbaycan və Ermənistan sərhədlərinin demarkasiyası ilə bağlı yeni sənədin hazırlığında da hakim rolunda iştirak edir. Prosesin başa çatmasından sonra Bakının gəlişi üçün bütün qapılar açılacaq. Və Rudenko'nun dedikləri prosesin başlanğıcında Rusiyanın Azərbaycana şərtini öncədən irəli sürməsidir. Şübhəsiz ki, məsələ bağlı qapılar arxasında müzakirə edilir, lakin Rusların bunu ictimailəşdirməsində iki məqsədi var. Birincisi, Bakı açdıqları qapıdan keçmək istəməsə, Qarabağ və sərhəd məsələsinin həllində problemlərin yaranacağını mesajını verirlər. İkincisi, Azərbaycan ictimaiyyətinə yaranacaq problemlərin günahkarı kimi rəsmi Bakını göstərmək istəyirlər. Bəs Bakı iqtidarın qapısından keçəcəkmi? Araşdırmacı jurnalist deyir ki, bu sualın cavabının mənfi olduğunu deməyə əsas verən birdən çox səbəb var. Bir, Azərbaycan qoşulmama hərəkatının üzvüdür, bu baxımdan heç bir hərbi ittifaqda yer almır. İki, Azərbaycan bölgədə Rus ittifaqlarına alternativ olacaq gücə çevrilən və bu ittifaqlardakı türk dilli ölkələri də öz orbiti ətrafında daha sıx birləşdirmək xəttini tutan Türk Şurasının həlledici oyuncusudur. Üç, Azərbaycanın hərbi müttəfiqi olan Türkiyə-Rus ittifaqlarının əks qütbündə yer alan NATO ölkəsidir. Rusiyanın Azərbaycanı tamamilə öz orbitində görmək istəyi hətta təzyiqi yeni deyil. Rəsmi Bakı indiyə qədər Qarabağ məsələsinin həll edilmədiyini əsas gətirərək həm bu istək təzyiqi neytrallaşdırır, həm də Never Say Never strategiyası ilə Moskvanın münaqişənin həllinə təşviq edirdi. 44 günlük müharibədən sonra Rusların istəkləri qarşısında manevr imkanı daralıb. İndi Bakının 3 əsas istəyi var. Qarabağla bağlı 3 tərəfli razılaşmaların bütün şərtləri icra edilməlidir. Sərhədlərin demarkasiyası və delimitasiyası prosesi yekunlaşmalıdır. Azərbaycan-Ermənistan yekun sülh sazişi imzalanmalıdır.
Asif Nərimanlı onu da bildirib ki, Azərbaycan istədiyini alana qədər nə bir say, nə bir strategiyası üzrə hərəkət edəcək. Hərçənd bunu proqnozlaşdıran rusların atacağı addımlara diqqət etməliyik, Bakının gəlməyəcəyini bilən ruslar niyə qapıları açır? Cavab bəllidir, Rusiya üç tərəfli razılaşmaların eləcə də sərhədlərlə bağlı yeni sənədin icrasını uzatmağa, Azərbaycan və Ermənistanın öz təsir zolağından uzaqlaşmasına maneələr yaratmağa, hətta yeni mübahisə zonaları xüsusilə sərhədlərdə yaratmağa çalışacaq. Kınt istəyinin ictimaiyyətləşdirilməsi də atacağı addımları öz maraqları kontekstində əsaslandırmaqdır. Baş verənlər bölgədə diplomatik mübarizənin daha da sərtləşəcəyini göstərir.